Dost Agentliyinin bir sayılı Bakı Dost Mərkəzinin fəaliyyətə başlamasının 100 günlüyünə həsr olunan intellektual turnir keçirilib. Nə, harda, nə zaman bilik yarışmasının iştirakçıları Dost Kubuk uğrunda mübarizə aparıblar. Sual növrə 5. Turnirin məqsədi könüllü hərəkatına dəstək, əməkdaşların və könüllü fəaliyyətə cəlb edilən şəxslərin intellektual bacarıqlarının üzə çıxarılması və asudə vaxtlarının səmərəli təşkili. Həmçinin pensiyaçıların və əlilliyi olan şəxslərin cəmiyyətə inteqrasiyasıdır. Bu turnirin keçirilməsi üzrə İşçi qrupu, təşkilat komitəsi yaradıldı və bu təşkilat komitəsinin işi sayəsində, fəaliyyətinin nəticəsində bu gün biz bu turniri keçiririk. Bu turnirdə 50-yə yaxın komanda iştirak edir. Onların arasında həm dövlət qurumunun nümayəndələri, həm müxtəlif qeyri-hökumət təşkilatları, həm kommersiya təşkilatları, maliyyə təşkilatlarının komandaları və həmçinin də pensiyaçılardan, əlilliyi olan şəxslərdən ibarət komandalar iştirak edirlər. Turnirdə hər birində 6 nəfər olmaqla 50-yə yaxın komanda iştirak edirdi. İntellektual yarış 3 turdan ibarət oldu. Hər suala cavab üçün iştirakçılara 1 dəqiqə vaxt verildi. 2 Səkinə Hacıyeva, Vahab İmanzadə, Lizer TV.